onun bədəni orada çürümədən 3 əsr boyunca, 3 il boyunca qalır. Bura qonaq otağı olur. Goodbye. Yəni bu Qafqazın ən qədim məscidini çəkib sizə təqdim edirəm. Bunlar görürsünüz mü? Dəmirlər. Ha, o dəmirlər. Bu sadəcə dekor olub buranın. Yox, burada çəkilir, buradan gəlindir. Kəndə kino çəkənlər gəlib. 4 nəfər Chevroletlərlə aparır, qoruğu gəzdirir 100 manat. Səfərə çəkildi. Ha, bu tərəf vəhşi heyvan, bu tərəf şeylər. Toydu hə? Yox, Hə? gələcəm. Əsgər gəlib. Şamaxı səyahətimiz möhtəşəm davam edir hal-hazırda. İlham Əliyev də burada olub. 1000 illik Qurandır da bu. Beləncə. Qobustanda yerləşən Mərəzə yolunun üzərində bir türbə var. Türbə Diri Baba türbəsi adlanır. Bu türbənin deməli əsas xüsusiyyəti ondan ibarətdir ki, türbə qayalar üzərinə, deməli qayalara yonularaq düzəldilib Şirvanşahlar dövründə. İndi bələdçi var, bələdçi ətraflı məlumat verəcək bununla bağlı. Tarixi memarlıq abidəsi Diri Baba türbəsidir. Abidə 15-ci əsrdə, 1402-ci ildə Şirvan hökmdarı 1-ci İbrahimin əmri ilə inşa olunur. Abidə 2 mərtəbədən ibarətdir. Abidənin 1-ci mərtəbəsində namaz otağı yerləşir. Abidənin 2-ci mərtəbəsində hansı keçib görürüz ki, içəriyə mağaraya gedən bir yer var. Həmin yer Diri Baba deyilən şəxsin hücrəsi, onun belə deyim, ibadət elədiyi yer olub. Diri Baba deyilən şəxs həmin o hücrədə, orası hücrədir, onun hücrəsi olub. Hücrədə ibadət zamanı alnı səzdədəkən dünyasını dəyişir. Və onun bədəni orada çürümədən 3 əsr boyunca, 3 il boyunca qalır. Daha sonralar onun bədəni burada sufi tələbələri tərəfindən götürülüb, bilinməyən xəlvət bir yerdə dəfn olunub. Harada dəfn olunması, qəbrin harada olması haqqında dəqiq bir məlumat yoxdur. 1647-ci ildə Osmanlı səyyahı Evliya Çələbinin səfəri var, Ümumi Qafqaz, Azərbaycan səfəri var. Həmin səfərin barəsində öz səyahətinə məsələn orada məlumat verir. Həmin kitabda da Diri Baba deyilən şəxsin bədənini gördüyünü, yəni burada çürümdən qaldığı haqqında məlumat verir. Bu hissədə həmin naxışlı daşın, gördüyünüz naxışlı daşda 1-ci ilə 2-ci mərtəbəsində naxışlı daşı. Orada daş kitabəsi olub Diri Baba türbəsinin. Həmin daş kitabı o ildə, yəni restavrasiya zamanı buradan götürülür. Və hal-hazırda onun bir surəti, bir kopyası deyək, Ermitaj muzeyində saxlanılır, Sankt-Peterburqda. Həmin buranın nüsxəsi. Bəli, bəli. Onun əsli deyilənə görə yoxdur, yəni məhv olub. İndi hal-hazırda onun kopyası, surəti saxlanılır. Bir də mağaralar mövcuddur. Həmin mağaralarda həm sufilər inzivaya çəkiblər, ibadət ediblər. Həm də sufi müəllim öz tələbələrini həmin mağaralarda dərs deyib. O bura mağaradır. Mağaranın içidir o. Bura qonaq otağı olur. Bura qonaq otağı. Deməli, bura qonaq otağıdır. Sağ tərəfdə yerləşir bizim yataq otağımız.
Bura sanitar qovşağıdır. Tavanı hündürü aşağıdır. Pardon. Diri Baba türbəsi, yes. Where from? China, yes? Ah, very good. Very good. Goodbye. Welcome to Azerbaijan. Welcome to Azerbaijan. Goodbye. Şamaxıda gələcəyiniz ən gözəl yerlərdən biri də istirahət etmək üçün, xüsusən səhər yeməyini yemək üçün Meysəri deyilən ərazidə Abgora adlı bir restoran var. Və o restoranı həqiqətən çox məsləhət bilirəm. Meysəri yolunun üzərindədir. Bax. Sevməyim səni, fəqanilər vətəni, gözəl sevməyim səni, fəqanilər vətəni, dağı daşı çəməni, şeir pamuk xəzinə, sənətinə sözünə. Dağı daşı çəməni, şeir pamuk xəzinə, sənətinə sözünə. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxı ay Şamaxı. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxı ay Şamaxı. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxı ay Şamaxı. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxı ay. Gedirik hara? Lara dərbəyə. Yox, Lalədən qabaq gedirik Şamaxı Cümə məscidində. Uşaqlar, dualarımızı eləyək. Hara gedirik Məryəm? Cümə məscidinə. Sonra gedirik Laləliyə. Hara? Lalələ. Lalələ. Məqsəd hardadır? Qafqazın ən hündür minarəsini Balakəndə çəkmişdim. Ancaq bu günləri Şamaxıdayam və Şamaxıda Qafqazın, Cənubi Qafqazın ən qədim məscidini çəkib sizə təqdim edirəm. Bax, həmin məscid buradır. Ümumi 2 minarədən 4 günbəzdən ibarət məsciddir. İçinə də girəcəyik inşallah. Və bu məscid bizim eranın 744-cü ilində tikilib. Və Şamaxı zəlzələsindən sonra bu məscid dağılıb, daha sonra isə 2010-cu ildə 1909-cu ilin görünüşünə uyğun olaraq restavrasiya edilib. Devrinde sahabenin burada el izi var. Burada Səhabəsinin sahabenin burada el izi var. o buradan Tabiinin burada peygamberi gören adamların burada el izi var. Tabiinlerin burada bir hüzür var. Ve o beyaklar dedim o yanıklar ki var baba.
O yukarıda orada şimdi görürsünüz ahəngləşir. Aha. Bax o hamısı o 18-ci ilin yanğından qalan bir əl. Bir dəfə də yanıb onda bura. Bunun içərisində 1500-dən yuxarı insan yandı. Candır vermələr. 18-ci ildə. Mas soyqırımda. Hə. Bir də səhv eləmirəmsə zəlzələ nəticəsində. Zəlzələ 4 dəfə oldu. Bax, bunlar görürsünüzmü? Bunlar nədir? Bütün divarların baxıyorsunuz içində gəlir. Bu hamısı bu divarın daş. Aha. Gəlib burada o zivlər vasitəsilə bağlanır. Görürsünüzmü? Ha, nələr vasitəsilə? Ha, o dəmirlər. Ha, o dəmirlər vasitəsilə. Zəlzələ dövründə bina özündən rəqs edir. Sonradan əlavə olunub onda. Bu sözsüz ki 1902-ci ildə Allah rəhmət etsin Zivər bəy Azərbaycanın ilk ali səvatlı mühəndis texniki və bilirsiniz ki Zivər bəy Şamaxılıdır. Bəli. Allah rəhmət etsin qəni. Zivər bəyin arxitekturası əsasında 1902-ci ildə bura bərpa olundu. Və bu dünyada deməli daşı biri-birinə tutubdur. Və daş biri-birinə rəqs edir. Zəlzələ olanda amortizasiyada bilinir. Və mehrab neçə dəfə yoxlanılıbdır. 1 santı da olsun belə mehrabda dəyişiklik yox. Nə tər qoyulubsa o cürə. Bir mehrab var da burada, hə? Yox, 3 mehrab. 3 mehrab. Bura bax Məlhəm kəndidir. Məlhəm kəndi Şamaxıda uşaqlar bir çox filmlərin çəkilməsi ilə yadda qalıb. Ən çox da Yaşar Nurun başrolda oynadığı həmin o Məlhəm bəyin oğurlanması filmidir. İndi biz həmin filmin çəkildiyi evi inşallah ki tapacağıq Allah. Əminətəsiz? San bax, kefər bax. Yaxşısınızmı? Sağ ol. Hə. Mən buradan adamlar Şamaxı sürüncü. Ha, burada eləmi? Hə. Bu sadəcə dekor olub buranın. Yox. Burada çəkilir, bax buradan gəlin düşür. Hə, hə. Maşın bax buradan verir, rəhmətli atam maşınıdır. Hə, sizin atanızdır. Allah rəhmət eləsin. Hə, öz atamın ödü. Amma evin içində çəkiş olmuyor. Olub evin içində də olur. Aha. Buradan deyir ki, pəncərən sır deyib, canı havası çalır. Hə, buradadır. Gəlin. Buradan çalır, Oturanda harda oturdu? O Yaşar Nurizad gəlir elçilik səhnəsi. O burada olur. O bu otaqda da. Kəndə kino çəkənlər gəlib. Deməli, avtobus turları var. Avtobus turları indi adam 20 nəfər yığılmalıdır ki, sən o tura qoşulasan, o da yoxdur 20 nəfər. Amma belə 4 nəfər Chevroletlərlə aparır, qoruğu gəzdirir 100 manat. Heyvan görürük. Ha, heyvanı, nə bilim. Hə, güdəgər maraqlıdır. Buradakı ceyranları falan başaqlar yeyib eləyir, hə, yəqin. Bir-birini qıdan. Yeyib, vaxta qədər. O nə eləmək olar ki ona? Qabağını aldı o da. Necə? Səfərə çəkildi. Ha, bu tərəf vəhşi heyvan, bu tərəf şeylər. Yaxşı, bu vəhşi heyvanlar nə ilə qidalanır? O bizim deyir axı, təbiətindir o. Bura bizim yerimiz deyir axı. Bura təbiətindir. O tərəf təbiətin.
Beləcə Şamaxını kəşf edirik də gəlmişik Şamaxının Dəmirçi kəndinə. Dəmirçi kəndi demək olar ki, Şamaxının ən qədim kəndlərindən biridir və Şamaxının ən qədim məscidlərindən biri olan məscid burada yerləşir. Bu 1200 illik bir məsciddir. Bax belə gördüyümüz bu məscid. Burada da toy var deyəsən. Gedək görək. Salam, Allah xoşbəxt eləsin. Toydur, hə? Yox, Hə? gələcəm. Əsgər gəlib, ay maşallah. Hə. Şükür Allaha. Harda xidmət eləyib? Qatda, Lənkəranda. Lənkəranda, hə. Lap yaxşı. Gəl bura. Şamaxı səyahətimiz möhtəşəm davam edir hal-hazırda. Burada bir əsgər gəlib. Lənkəranda sərhəd qoşunlarında xidmət edir. Mağar qruplar hal-hazırda əsgər qarşılama mərasimidir. Və burada bizim deməli dediyim bayaqları Şamaxının və Azərbaycanın ən qədim məscidlərindən biridir. Məscidin 1200 yaşı var, təxmin eləyirəm. Burada Dəmirçi kənd məscididir. Burada görə nə yazıb? Dəmirçi kənd məscidi 755-də inşa olunub. 2017-ci ildə Azərbaycan prezidenti İlham Əliyevin göstərişi ilə əsası təmir olunub. Yadınızdadırsa mən bayaqları Şamaxı Cümə məscidini dedim. Şamaxı Cümə məscidi bundan qədimdir. Şimdi Şamaxı Cümə məscidi 744-cü ildə inşa edilib, ancaq bu 755-ci ildə. Allah ziyarətimizi qəbul eləsin. Məscidin içərisinə də girək baxaq. Görək necədir. Selamun aleyküm. İlham Əliyev də burada olub. Axınçısınız burada mı? Cənab prezident, siz cənab prezident burada təmin, siz busunuz, prezident, cənab prezidentin yanındakı, Bura özəlliyi nədir ki, bu özəlliyi nədən ibarətdir ki? Özəlliyi qədim olmağı ilə. 755-ci ildə. Xoş gördük. Xoş gördük. Necə Pərvindir adım. Burada mən bayaqla gəzirəm, səyyaham. Azərbaycanın ölkələri falan gəzirəm. Dedim, dedilər Dəmirçi kəndində qədim bir məscid var. Gəlmişəm indi bura. Buranın özəlliyi nədir? Dediniz qədimdir. Bura qədim 755-ci ildə tikilib. Amma Şamaxı Cümə məscidindən 10 il sonra. Biraz sonra. Şamaxı Cümə məscidi 743-cü ildə tikilmişdi çünki. Burada necə bəs? Bir dənə buradır. Qadınlar üçün olan hissədə ikinci mərtəbə. Arxa tərəfdən yol var, ikinci mərtəbə. Pərdə ilə ayrılan hissə qadınlar üçün olan hissədir. Bunun ikincisində hansı materialdan istifadə edilib? Yerli materiallardır. Çay daşları. Çay daşları. Ay sağ olun. Ondan istifadə olunur. Bir də ağaclar o üzdən Pirbinə dediyimiz meşə var. Aha. Buradakı ağaclar. Aha, meşədən qırılıb gətirilib. Bu 755-ci ilin ağacı olmaz hər halda. Yox, bu içərisi. Cavan ağaclar. İçərisi yox. Bunlar hamısı çürümüşdü, dəyişdirildi. Sonradan dəyişdirildi. Ancaq bayır tərəfdə 1000 illik Qurandır da bu. Dəmirçi kəndində dəmirçi emalatxanası var. Emalatxananın qarşısında çox maraqlı bir taxtalar var. Bax, bu dəmirçi nər taxta da, buna bax. Şahmat. Bu şaşki, şahmat oynamaq üçün. Nər deyil bu. Bu nədir?
Mücrüdür. Bu nədir Mustafa? Baxaq. Bu yəqin ki qızıl falan qoymaq üçün bir mücrüdür. Nəht taxta budur şey. Bunlar nədir Mustafa? Bunlar bilsən nədir? Qabaqları suyu bunda doldururdular. Beləncini alırdılar kürəyə. Ha beləncini. Beləncini gətirirdilər. Bu su qablarıdır. Səhəng deyirlər bunları. Səhənglər. Ey göz, ey şu saçlarına bakın. Güzeldir, kaşların kaman güzeldir. Dağlarda duman güzeldir, kaşların kaman güzeldir. Üstüne hiçbir söz olmaz, gözlerin yaman güzeldir. Üstüne hiçbir söz olmaz, gözlerin yaman güzeldir. Aldır ağlımı baştan, geçmek olmaz bu göz kaştan. Tələsmə dostum. Qoyma. Dartmaz ne gerek? Oraya el işte. Burası tələsdi neyse. Bu yeri pisdir. Bu yeri pisdir. Bu görün bunu mən harda atım ki. Zaman təbrik edirəm. Baxın. Atım qalsın orada. Baxın görüm nə boydadır gözlə. Uğurumuza. Ben at onun içine. Kızıl balığı. Ha yok. Verirəm də gözlə büyük. Ben atarım. Balıkçı başka şeydi da. Üç tane.